Hoş gördük sizi balaca dostlarım. Necəsiz? Dərsləriniz necə gedir? Hər şeyin qaydasında olduğuna inanaraq, sizə növbəti iki hərfimi təqdim etmək istəyirəm. Gəlin başlayaq. Tülkünün ətrafında görün nə qədər papaq var. Papaq sözü p səsi ilə başlayır. Bəli, demək bizim bugünkü ilk hərfimiz p hərfidir. Uşaqlar, P hərfinin yazılışına diqqət etsək, iki oxla göstərildiyinə görə, deməli, biz P hərfini iki addıma tamamlaya bilərik. Gəlin ətrafındakı şəkilləri adlandıraq. Pendir, paxlava, pərdə, pələng, pişik və papaq. Bunların hamısı P səsi ilə başladı. Əziz balalar, papaq şəkli görürük, rəngli, hərflər görürük. Həmin rəngli hərfləri bu hissədə tapaq və rəngləyək. Birinci hərfimiz P hərfi. Əziz balalar, mən P hərfini rənglədim. Digər hərfləri sözün içindən tapmağı, rəngləməyi isə sizə həvalə edirəm. Böyük və kiçik P hərfləri, onların çap yazılış formaları və hər birinin özünün qaydası var. Gəlin qaydaya uyğun olaraq P hərflərimizi tamamlayaq. P hərfini çəkərkən biz iki addımdan istifadə edəcəyik. Birinci addım və bizim ikinci addımımız. Çox sadədir uşaqlar. Mən inanıram ki, bunları işləmək sizin üçün çox rahatdır. Kiçik P hərfimiz də eyni qayda ilə iki addımdan ibarətdir. Buyurun, bu da bizim kiçik P hərfinin çap yazılış forması. Əziz balalar, aşağı hissədə də verilmiş sözləri tamamlayacaqsınız və pələng top şəkillərinin adlarını tapıb onlara birləşdirəcəksiniz. Mən isə keçirəm bizim ən sevdiyimiz məşğuliyyətə. Pəncərə, top, qapı, pişi, sap, qapaq bunların hamısında p səsi var. Amma bəzilərində p səsi əvvəldə, bəzilərində ortada və bəzilərində isə sonda gəlir. Gəlin bunu müəyyən eləyək və uyğun xanalarla birləşdirək. Pəncərə. Pəncərə dediyimizdə biz p səsini öndə eşidirik. Və oxla birləşdirdik. Əziz balalar, hansı şəkilləri görürük? Papaq, don, biber. Altında sözlər verilib. Amma diqqətlə baxsaq, görərik ki, o sözlərin ilk hərflərini yazmayıblar. Bizdən kömək istəyirlər. Kömək edə bilərikmi onlara? Əlbəttə edərik. Axı, biz artıq o hərfləri tanıyırıq. Papaq sözü hansı səslə başlayır? Bəli, p səsi ilə. Gəlin p hərfini yazaq. Və oxuyaq. Pa, pak. Nə oldu? Papaq oldu. Afərin. Don. Don sözünün ilk səsi d səsidir. Yəni d hərfi. Bizim don sözümüz də hazırdır. Bəs biber? Biberin ilk səsi hansıdır? Afərin! B səsi B hərfi. Budur. Mən biber sözündə tamamladım və biber alındı. Eyni qaydayla digər şəkillərin adlarını oxuyacaqsınız. İlk olaraq hansı səs eşidirsinizsə, həmin hərfi qeyd edəcəksiniz. Və söz alınandan sonra onu heca ilə oxuyub, hansı sözün olduğunu müəyyən edəcəksiniz. Amma tamamlanmamış hərflərimizi tamamlamağı da unutmayın. Görün, tülkünün ətrafında nə qədər konfet var. Konfet k səsi ilə başlayır. Bizim mərkəzi hissədə yeni bir hərfimiz var. Hərfimiz eyni cür yazılsa da, sizə bir sir verim ki, həmin hərfin iki səsi var. Biri k səsidirsə, digəri q səsidir. Konfet k səsi ilə başladı. Amma kələm q, kəpənək
O da kü səsi. Kağız. Bəli, kağız da kü səsi. Kibrit, keçi, bunlar da kü səsidir. Amma konfetin ilk səsi kı səsidir. Səslərin fərqli olmağına baxmayaraq, hərf olaraq hamısı mərkəzi hissədə olan hərfə birləşdirilməlidir. K və yaxud da ki, K hərfinin yazılışında 3 oxdan istifadə olunur. Biz növbəti tapşırıqda bu oxların köməyi ilə hərfimizi tamamlayacağıq. Rənglənməmiş xanalar və rəngli puzzle-lar bizə ondan xəbər verir ki, rəngli karandaşları əlimizə almağın zamanı gəlib çatıb. Götürək rəngli karandaşlarımızı, işimizi tamamlayaq. Birinci hərfimiz K hərfidir. Digər hərfləri uyğun rənglərlə rəngləməyi sizə həvalə edirəm. Mən isə keçmək istəyirəm. Bayaq dediyim kimi, K və yaxud da K hərfinin düzgün yazılış formasına. Baxın, uşaqlar, böyük və kiçik yazılış formaları verilib. Biri-birinə bənzəsə də, ölçülərinə görə biri-birindən fərqlənirlər. Ona görə də biri böyük, digəri kiçik hərf adlanır. Bizim birinci addımımız yuxarıdan aşağıya doğru xətt gətirməkdir. Gəlin ikinci və üçüncü addımlarımıza baxaq. Bu bizim ikinci addımımız, bu isə 3 və 2 K hərfləri hazırdır. Gəlin kiçik yazılış formasına da baxaq. Budur, eyni ilə böyükdə olduğu kimi kiçik hərfində yazılış forması həmin oxlarla verilmişdir. Əziz balalar, konfet və kələm şəkilləri verilib və iki sözümüz var. Biri konfet, biri kələmdir. Hansının konfet, hansının kələm olduğunu bilmək üçün onları tamamlayacaqsınız, hecalarla oxuyacaqsınız və müəyyən etdikdən sonra oxla birləşdirəcəksiniz. Xatırlayırsınızsa, biz belə tapşırıq işləmişik. Şəkillər verilir, altından adları yazılır, amma ilk hərfini yazmağı bizə həvalə ediblər. Gəlin onların hər birini səsləndirərək hansı səslə başladığını müəyyən edək və həmin hərfi yazaq. Kələm. Bəli, k səsi ilə başlayır. Bəs göbələk. Afərin, g səsi ilə başladı. Uşaqlar, yerdə qalan 3 sözü isə siz adlandıracaqsınız. İlk səslərini müəyyən edəcəksiniz. Yerinə yazandan sonra isə digər hərfləri tamamlayacaqsınız. Bunu mükəmməl şəkildə edə biləcəyinizə əminəm. Mən isə bu arada sizinlə sağollaşmaq istəyirəm. Amma gələn dəfə yeni hərflərimizlə görüşünüzə gəlməyə söz verirəm. Sağ olun uşaqlar, hələlik! Salam əziz dostlar, xoş gördük sizləri. Əminəm ki, riyaziyyat dərsini səbirsizliklə gözləyirdiniz. Elə isə sizi gözlətmədən mövzumuza başlayırıq. Ötən dərslərdə biz sizlə 8-ə qədər saymağı və sayı 8 olan ədədləri, əşyaları seçməyi öyrənmişik. İndi isə gəlin 9 və 10 ədədləri ilə tanış olaq. Dostlar, dərsliyimizə diqqət yetirsək, bizim qarşımızda belə bir təsvir var. Gəlin bu təsvirdəki varlıqları saymağa çalışaq. Dərslikdən bizə sual ünvanlanır. Sayı 9 və ya 10 olan varlıqları müəyyən edin. Gəlin baxaq, hansı varlıqların sayı 9, hansılarınki isə 10-dur. İlk öncə gəlin, ördəkləri sayaq. Görək bu təsvirdə cəmi neçə ördəyimiz var. Siz sayın, mən isə gözləyirəm. Afərin dostlar, təsvirdə cəmi 10 ördəyimiz var. Yaxşı, gəlin indi daşları sayaq. Görək təsvirdə neçə daşımız var? Gözləyirəm, siz isə sayırsınız. Əhsən, bu dəfə də doğru saydınız. Təsvirdə cəmi 9 daş var. Yaxşı, bəs ağacları saysaq? Gəlin birlikdə sayaq ağacları. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Təsvirdə cəmi
10 ağacımız var. Dostlar, indi isə gəlin təsvirdəki çiçəkləri sayaq. Görək təsvirdə neçə ədəd çiçəyimiz var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 ədəd çiçəyimiz var. Yaxşı, bizə sual ünvanlanır. Bu çiçəklərdən neçəsi sarı rəngdədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, bizim cəmi 10 çiçəyimiz var. Bunlardan 9-u isə sarı rəngdədir. Dostlar, bugün biz sizlə bax bu 9 və 10 ədədləri ilə tanış olacağıq. Dostlar, gəlin sizinlə birlikdə 9 və 10 ədədlərini necə ifadə edəcəyimizi öyrənək. Bunun üçün ilk öncə barmaqlarımızın köməyindən istifadə edək. Gəlin, barmaqlarımızı birlikdə sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Cəmi 9 barmaq açdıq. İndi isə gəlin, birləşən kubların köməyi ilə 9 ədədini ifadə edək. Bunun üçün biz yenidən 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 ədəd kubu birləşdirdik. Əgər biz domino daşının köməyi ilə 9 ədədini ifadə etmək istəsək, o zaman bu şəkildə ifadə edəcəyik. Domino daşlarının üzərindəki xalları saysaq, görəcəyik ki, 9 ədəd xal var. Əgər biz onluq kart üzərində ifadə etməyə çalışsaq 9 ədədini, o zaman görəcəyik ki, onluq kartda da 9 ədəd xallarımızı yerləşdirərkən bir xanamız boş qalır. İndi isə dostlar, gəlin sizinlə 9 ədədinin yazılış qaydası ilə tanış olaq. 9 ədədini yazmaq üçün dostlar, biz xananın sağ küncündən başlayacağıq. Gəlin başlayaq. İndi isə dostlar, gəlin sizinlə 10 ədədi ilə yaxından tanış olaq. 10 ədədini də barmaqlarımızın köməyi ilə ifadə etməyə çalışaq. Barmaqlarımızı hazır edək və başlayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hər iki əldə barmaqlarımızı tam açanda bu 10 ədədini ifadə edir. Əgər biz birləşmiş kublardan istifadə etsək, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 ədəd kub istifadə etmiş olarıq. Domino daşı üzərində isə gördüyümüz kimi hər iki tərəfdə olan xalları cəmini saysaq, cəmi 10 xalımız var. Onluq kart üzərində də cəmi 10 ədəd xaldan istifadə edirik. İndi isə gəlin 10 ədədinin yazılışına diqqət yetirək. Dostlar, 10 ədədini yazmaq üçün biz sizinlə 2 rəqəmdən istifadə edəcəyik. Bu 1 və 0 rəqəmləridir. Biz sizinlə daha öncə 0 və 1 rəqəmlərinin yazılışını öyrənmişik. Gəlin, indi isə həmin rəqəmlərdən istifadə edərək 10 ədədini yazaq. Yenə də sağ küncə doğru maili yazırıq. İndi isə dostlar, istəyirəm sizinlə masamıza yaxınlaşaq və oradakı əşyaları bərabər sayıb saylarını müəyyən edək. Dostlar, biz öyrəndiyimiz 9 və 10 ədədlərindən istifadə edərək ətrafımızdakı əşyaları saya bilərik. Məsələn, bizim masamızın üzərində çöplərimiz və müəyyən fiqurlarımız var. Gəlin sayaq, görək hansı əşyadan 10 dənə, hansına 9 dənədir. İlk öncə çöplərimizdən başlayaq və sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi isə gəlin 9 ədədini çöplərlə birləşdirək. Deməli, 9 çöpümüz varsa, 9 ədədini çöplərin yanına gətirdim. İndi isə gəlin fiqurları sayaq. Görək cəmi neçə fiqurumuz var masanın üzərində. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Cəmi 10 fiqurumuz var və biz 10 ədədini fiqurlarımızın yanına gətiririk. Daha öncə söylədiyimiz kimi 10 ədədini yazmaq üçün biz 2 rəqəmdən
1 və 0 rəqəmlərindən istifadə etdik. Dostlar, gəlin uyğunluğu müəyyən edək. Gördüyümüz kimi təsvirdə 7 quş var, domino daşının üzərində də 7 xalımız var və 7 ədədi yazılıb. Gəlin biz də eyni qayda ilə digər iki nümunəni yerinə yetirək. İlk öncə təsvirə diqqətlə baxaq. Təsvirdə nə görürük? Burada çərçivənin içərisində ulduzlarımız var. Gəlin ulduzları sayaq. Neçə ədəd ulduzumuz var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bizim 9 ədəd ulduzumuz var. Yaxşı, bəs domino daşlarından hansı 9 ədədini ifadə edir? Gəlin, tapaq və birləşdirək. Xəttin köməyi ilə birləşdirdik. İndi isə gəlin, baxaq, ədədlərdən hansı 9 ədədini təsvir edir? 9 ədədinin yazılışını da müəyyən etdik. İndi isə gəlin, ikinci təsvirdə görünən biberləri sayaq. Neçə ədəd biberimiz var? Tamamilə doğrudur, 10 ədəd. Bəs domino daşının üzərində neçə xalımız var? Tamamilə doğrudur, 10 xalımız var. 10 ədədinin yazılışı necədir? Tamamilə doğrudur və birləşdiririk. Dostlar, dərslikdə olan növbəti tapşırığımız da eyni qayda iladır. Tapşırıq 1-də bizə rənglənmiş onluq kart verilib. Gəlin baxaq, ilk təsvirdə onluq kartda neçə xana rənglənmişdir? Birlikdə sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yaxşı, bəs kənarda olan ədədlərdən hansı 9-u ifadə edir? Təbii ki, ortadakı. Gəlin onları birləşdirək. 9 ədədini ifadə etdiyinə görə birləşdirdik. Düşünürəm ki, tapşırıq 1-dəki digər onluq kartlardakı rənglənmiş xanaların sayını müəyyən edib, birləşdirmək sizin üçün çətin olmaz. Tapşırıq 2-də isə bizə domino daşları verilib. Domino daşlarının üzərindəki xalları sayıb, yenə də uyğun ədədlə birləşdirməliyik. İlk domino daşımızın üzərində 9 ədəd xalımız var. Verilmiş ədədlərin içərisindən 9 ədədini müəyyən edirik və yenidən birləşdiririk. Digər domino daşlarının üzərindəki xalları saymağı və uyğun ədədlə birləşdirməyi mən yenə də sizə həvalə edirəm. Dostlar, dərslikdəki növbəti tapşırığımızda gördüyümüz kimi bizə şokolad təsvirləri verilib və aşağıda şokoladlar üçün qutular verilib. Biz sizlə hər bir şokoladı uyğun qutulara yığmalıyıq. Diqqət yetirsək, bizim təsvirdə 3 növ şokoladımız var. Bu, tünd şokolad, südlü şokolad və ağ şokoladdır. Gəlin görək, hər növ şokoladdan neçə ədəddir və onlar hansı qutulara uyğun gələr. İlk qutumuzda sayıb görək, neçə ədəd şokolad yeri var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. İndi isə gəlin şokoladları sayaq. Görək, hansı şokoladdan 10 ədəddir? Buyurun, siz sayırsınız, mən isə gözləyirəm. Görək, hansı şokoladdan 10 ədəddir? Afərin sizə, dostlar. Bizim tünd şokoladımız cəmi 10 ədəddir. Deməli, biz tünd şokoladları ilk qutuya yığacağıq. Yaxşı, bəs ikinci qutumuzun neçə gözü var? Bəli, ikinci qutumuzda 9 göz var. Gəlin görək, hansı şokoladın sayı 9 ədəddir? Bəli, tamamilə doğrudur. Bizim südlü şokoladlarımızın sayı 9 ədəddir. Yaxşı, bəs sonuncu qutumuzun neçə gözü var? Tamamilə doğrudur. Sonuncu qutumuzda isə 8 göz var və biz ora ağ şokoladları yerləşdirəcəyik. Əhsən sizə dostlar. İndi isə gəlin iş dəftərlərinə keçək. Dostlar, iş dəftərində bizə verilən ilk tapşırıqda təsvirdə göründüyümüz kimi buludlar və paraşütlər çəkilib. Gəlin onları sayaq. Görək, təsvirdə neçə ədəd buludumuz var? Tamamilə doğrudur. Təsvirdə 9 ədəd buludumuz var. İndi isə gəlin, buludun alt hissəsində yerləşən xananın içərisinə buludların sayı qədər nöqtələr qoyaq. Cəmi 9 nöqtə yerləşdirəcəyik. İndi isə paraşütlərimizi sayaq. Neçə ədəd paraşütümüz var?
Doğrudur, cəmi 10 ədəd paraşütümüz var. Paraşütün xanasına isə 10 ədəd nöqtə qoyacağıq. Dostlar, indi isə gəlin iş dəftərindən səhifə 18 və 19-da verilən tapşırıqları yerinə yetirməyə çalışaq. Növbəti tapşırıqda uşaqlar biz sizdən 9 və 10 ədədinin yazılışını daha da möhkəmləndirəcəyik. Bu tapşırığı mən sizə sərbəst yerinə yetirməyinizi tapşıracağım. İş dəftərində tapşırıq 3-də bizə xalçalar verilib. Gəlin xalçaların üzərindəki naxışları sayaq və verilmiş ədədlər sırasından uyğun ədədlə birləşdirək. İlk xalçamızın üzərindəki naxışları sayaq. 1, 2, 3, 4, 5, 6, 7. İndi isə ədədlər sırasından 7-ni tapaq və birləşdirək. İkinci xalçamıza keçək. İkinci xalçanın üzərindəki naxışları yenidən sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi isə 9 ədədini tapaq sıradan və birləşdirək. Növbəti xalçamızın üzərindəki naxışları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8 və ədədlər sırasından 8 ədədini müəyyən edək və birləşdirək. Digər xalçaların üzərindəki naxışları saymağı və uyğun ədədlərlə birləşdirməyi isə sərbəst yerinə yetirərsiniz. Növbəti tapşırıqda dostlar bizə köynəklər təsvir olunub və hər bir köynəyin altında ədədlər yazılıb. Bu ədədlər köynəyin üzərində neçə ədəd düymə olduğunu göstərir. Baxaq, köynəyin üzərində neçə düymə var? 1, 2, 3, 4, 5, 6, 7, 8. Amma bizə qeyd olunur ki, 10 düymə olmalıdır. Gəlin, davam edək. Növbəti düymələri özümüz çəkək. 9 və 10. İkinci köynəyimizdəki düymələri sayaq. 9 düyməmiz olmalıdır. 1, 2, 3, 4, 5, 6. Gəlin, özümüz davam edək. 7, 8 və 9. Və üçüncü köynəyimizə baxaq. Əvvəlcə düymələri sayaq. 1, 2, 3, 4, 5, 6, 7. 8 düymə olması üçün 8-ci düyməmizi çəkək. Olsun 8 düymə. Növbəti tapşırıqda dostlar, Anar və Samir toplarla oynayır. Onların oynadığı topları rəngləməliyik. Bunun üçün biz verilən toplardan 10 ədədini sarı, 9 ədədini isə qırmızı rəngdə rəngləməliyik. Dostlar, növbəti tapşırıqda da biz sizinlə parabüzəni rəngləyəcəyik. Bunun üçün parabüzənin üzərində olan ədədlərə diqqət yetiririk və burada təsvir olmuş ədədlər hansı rəngləri göstərirsə həmin rənglərdən istifadə edəcəyik. Gəlin bir nümunəni birlikdə yerinə yetirək. 3 ədədi yaşıl rəngi göstərir. Gəlin 3 ədədi təsvir olunan hissələri yaşıl rənglə rəngləyək. Növbəti 3 ədədi təsvir olunan yer isə parabüzənin ayaq hissələridir. Digər ədədləri isə 1, 2, 4, 5, 6 ədədləri hansı rəngləri ifadə edir, onları rəngləməyi sizə tapşırıram. Dostlar, bugün biz sizinlə 9 və 10 ədədləri ilə tanış olduq. Ətrafımızdakı əşyaları sayarkən 9 və 10 ədədlərindən də istifadə etməyi unutmayaq. Sizə verdiyim tapşırıqları yerinə yetirməyi isə yaddan çıxarmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Hello, my dear friends. How are you? I am fine, thanks. Let's begin our lesson. Our today's lesson, Unit 1, Lesson 4. Look at the picture. It is a bedroom. Bedroom. This is a ball. How many balls? How many balls? Let's see. One? No, two balls. Right you are. Two balls. A teddy bear. How many teddy bears? Two? Three? No, one teddy bear. Right you are. Good for you. Car. Car.
many cars? How many cars? Let's see. One. No. Two. No. Let's see. Three cars. Yes, good for you. Now, a notebook. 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 How many notebooks can you see? How many notebooks? One. No. Two. No. Three. Let's see. Five. Five notebooks. Crayons. Crayons. Let's see. How many crayons? How many crayons? Four. Four crayons. Thank you very much. Good for you. Now, please listen and choose this one or that one. Listen attentively. Hi. Which one? This one or that one? Let's see. Right you are. This one is hi. That one is bye. Eight. Eight. Which one is eight? Are you ready? Let's see. Right you are. Good for you. That one is eight. This one is three. My name is Hannah. My name is Hannah. Which one? This one or that one? Right you are. Hannah. That one is Hannah. I am five. I am five. Can you find? Let's see. Yes, he is five. And she is two. Now let's check. Listen and check. Track 10. Listen and check. 1. Hi. 2. 8. 3. My name's Anna. 4. I'm 5. How old are you? How old are you? I am 3. Where is 3? Can you find 3 here? Let's see. Yes, you are right. This is 3. How old are you? I am 7. 7. Where is 7 here? Yes, you are right. How old are you? I am 8. I am 8. Where is 8? Where? Are you ready? Right you are. How old are you? I am 9. 9. Where is 9? Right you are. Good for you. Now, listen and check. Track 11. Listen and circle. I'm 3. I'm 7. I'm 8. I'm 9. That's all for today. Bye. See you next time.